yanvarın 27-sində Qızılağac Milli Parkının mühafizə yeğirləri və mühafizə müfəttişlərinə qarşı zor tətbiq olunması ilə bağlı Lənkəran rayonu prokurorluğuna məlumat daxil olub. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən məlumat verilib. Araşdırmalarla 27 yanvar 2021-ci il tarixində saat 23:00 radələrində Qızılağac Milli Parkının mühafizə yeğirləri Zahir Bəşirov, Ceyhun Mustafayev və mühafizə müfəttişi Natiq Rızazadənin qanunsuz o verən şəxslərin müəyyən edilməsi məqsədi ilə qeyd edilən parkda xidməti vəzifələrini icra edərkən naməlum şəxs tərəfindən ov tüfəngindən atəş açaraq sonunculara xəsarət yetirilməsi müəyyən edilib. Yaralanan mühafizə işçiləri Lənkəran rayonu mərkəzi xəstəxanasına yerləşdirib və hazırda müalicələri davam etdirilir. Faktla bağlı Lənkəran rayon prokurorluğunda Cinayət Məcəlləsinin 315-ci hakimiyyət nümayəndəsinə qarşı müqavimət göstərmə və ya zor tətbiq etmə maddəsi ilə cinayət işi başlanılıb. İş üzrə hadisə yerinə baxış keçirilmiş, müvafiq ekspertizalar təyin olunmuş, şahidlər dindirilmiş və digər zəruri prosessual hərəkətlər yerinə yetirilib. Hazırda cinayət işi üzrə təqsirli şəxslərin tam dairəsinin müəyyənləşdirilərək məsuliyyətə cəlb edilməsi istiqamətində zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir.